Salam dəyərli izləyicilərim. Bugün mən sizə Məhəmmədlidə belə bir gözəl hündür ərazidə marşruta yaxın kanalizasiyası mərkəzi, sənədi paket kupça, ipotekaya tam yararlı belə bir gözəl, möhtəşəm evlər çəkməyə gəldim. Evlərimiz həqiqətən çox qəşəngdir. Yəni görürsüz, buradan arxasına da keçməyə yer var. Belə podvalında biraz əyilib gəzmək olur. Amma otaqdan otağa hamısına keçid var. Yəni bu evi tikən bilirəm ki, çox səliqəli və keyfiyyətli materiallardan istifadə olunur. Bu evimiz 87 min manatdır. Ona əvvəlcədən deyirəm ki, bu müştəri əgər imkanı çatırsa, ehtiyacı olan adamlar baxsın. Hə, bax belə. Keçirik, burada mətbəx. Normal belə qəşəng mətbəxi var. İşıqlı. İpotekaya tam yararlıdır. Görürsüz, kombinin xətləri çəkilib. Pəncərələr hamısı öz həyətinə baxır. Görürsüz, hamısı öz həyətinə baxır. Qoyun bir də sizə nəyi deyim? Bəzi adamlar soruşur ki, divara çoxmu yaxındır, nədir, nədir? Görürsüz, haradasa divarla arasında 2 metrdən artıq yer var. Görürsüz, rahatlıqla evin arxasından da fırlanmaq mümkündür. Ev hündür yerdədir, quru yerdədir. Sonra bura sanitar qovşaq, sanuzel ikisi bir yerdədir. Bütün gördüyünüz kimi aksesuarlar hamısı quraşdırılıb. Çox keyfiyyətlə inşa olunmuş evdir, həqiqətən. Yəni evin keyfiyyətinə söz ola bilməz. Kim almaq istəsə, usta ilə də gəlib baxa bilər, yoxlaya bilər. Görürsüz, pəncərələr yenə dediyim kimi öz həyətinə baxır. Burada zal. Deməli, evimiz 4 otaqdır. 87 min manata endirilib qiymət. Yenə də qiymətdə endirim eləyəcək ev sahibi. Hə, gördünüz, geniş zal. Evimiz koridor sistemindən 4 otaq, paket kupça. İpotekaya tam yararlı, marşruta yaxın. Gözəl bir evdir. Əlavə nə sualınız olsa 055 316 68 12 nömrəsindən əlaqə saxlayın. Biz sizə ətraflı məlumat verək.